Əziz və dəyərli Ergün Trading izləyicilərimiz, sizə bugünkü növbəti avtomobilimizi təqdim edirik. Kia Sorento 2019-cu il istehsalı, 2.2 dizel mühərrik, 4 çəkən, təkərləri yeni, 85 min orijinal yürüyüş. Avtomobilimizin çöl görünüşü çox səliqəli vəziyyətdədir. Gəlin isə salon ilə tanış olaq. Açarsız daxil olma. Oturacaq yaddaşı, elektron oturacaqlar, xətt tanıma, kör zona, 360 kamera, avto hold, 4 çəkən. Avtomobilimiz lüklə təchiz olunmuşdur. Salon da çox səliqəli bir vəziyyətdədir. Avtomobilimiz 7 yerlikdir. Siz də belə bir gözəl avtomobilə sahib olmaq istəyirsinizsə, Ergün Tradingə müraciət edə bilərsiniz.